Diz oynağının ağrıları ən çox rast gələn problemlərdən biridir. Burada səbəblər müxtəlif ola bilər. Travma, müxtəlif iltihabi proseslər, deformasiyalar, yaşla əlaqədar olan proseslər, bunların içində menisk zədələnməsidir, bağ zədələnməsidir, müxtəlif artrozlardır, artritlərdir. Əvvəl ağrılar keçici ola bilər. Sonra davamlı gecə ağrılar əmələ gəlir, oynaq şəkili pozulması, bu da hərəkət məhdudluğuna gətirib çıxardır. Hərəkət məhdudluğu isə sizi 50-yə gətirib çıxardır. Pasiyent bizə müraciət etdiyi zamanı biz diaqnostikadan başlayırıq. Burada təbii ki, birinci fiziki müayinədən başlayır, daha sonra rentgenoloji ola bilər, daha sonra radioloji və sadədən mürəkkəbə qədər gedir. Vaxtında düzgün qoyulmuş diaqnoz və düzgün aparılan müalicə xəstəni ən qısa zamanı ağrısız, hərəkətli, normal həyata qaytarır.